Müasir dövrdə texnologiyanın sürətlə inkişaf etməsi nəticəsində kompüter texnikası həyatımızın ayrılmaz hissəsinə çevrilib. Gələcək nəslin təhsil və inkişafında bu texnologiyaların çox vacib olması faktı ilə yanaşı, zərərləri də var. İnternet, elə bir dövrdə yaşayırıq ki, internet təbiidir ki, həyatımızın ayrılmaz bir hissəsidir. İnternet vasitəsilə elm öyrənirik, biliklər öyrənirik, yeni məlumatlar topluyuruq. Bir böyük bir kitabxananı əvəz edir. İnternetdən həddən ziyadə çox istifadə eləmək bir xəstəlik kimi diaqnozlaşdırır hal-hazırda. Həddən artıq asılılıq insanda müəyyən psixoloji problemlər yaradır. Məsələn, yuxu pozulur, iştah pozulur, insanda depresiv fon yaranır əhval-ruhiyyəsində, baş ağrılar yaranır. İnternetdən həqiqətən mənfi xüsusiyyətlər də var, müsbət xüsusiyyətlər də var. Mənfi xüsusiyyətlər odur ki, hər şey əlçatandır. Yəni, məsələn, bəzən yaşı çatmayan uşaqlar belə girirlər, istədiklər şeylər baxırlar. Yəni, düzgün deyil də. Amma belə, əgər internetdən düzgün istifadə olunsa, yararı çox daha böyükdür. Çünki məlumatlar hamısı əlçatandır. Yəni, istədiyimiz informasiyanı istədiyimiz vaxt, istədiyimiz yerdə əldə edə bilərik. Telefonsuz insan biraz öz həyatını təsəvvür eləyə bilmir. Çünki bizim işimizin, deyə bilmək olar ki, 99% telefondan, yəni müasir texnologiyalardan həll olunur. Və əsasən Instagramın özü sosial şəbəkələrdə istifadə etdiyimiz reklamımıza görədir. Yəni indiki müasir gənclərin ən məncə ən vacib hünsürlərindən biridir sosial şəbəkələr. Tövsiyəmiz odur ki, yəni bu müasir şəbəkələrə qoşulsun, amma düzgün istifadə eləsin. Səhv yoldan istifadə eləməsinlər. Biz indi 21-ci əsrdə yaşayırıq. 20-ci əsrin axırlarından da bütün bizim işimiz, günümüz kompüterlə və telefonla əlaqəlidir. Bunun zərərli faktorları da var, xeyirli faktorlar. Xeyri odur ki, biz orada nəsə bir informasiya əldə edirik, amma ziyanı da odur ki, bizdə gözümüzdə görmə qabiliyyəti azala bilər, gözdə quruluq əmələ gələ bilər və bunların da qarşısını almaq lazımdır mütləq. Onun üçün də biz tövsiyə edirik bütün də xəstələrimizə ki, kompüter arxasında maksimum yarım saatdan bir fasilə vermək lazımdır ki, fasilə vaxtı də gözlər dincəlsin. Daha çox kitabxanada vaxtlarını keçirsinlər, nəinki internetdə iqralardan ən yaxşısı kitabdır. Başqa dillər öyrənsinlər, rus dilidir. Məncə, yəni biraz daha az bağlı olsalar daha yaxşı olar, yəni telefona. Biraz uzaq qalsalar məncə daha məsləhətli olar. Ən çox sosial şəbəkələr üçün istifadə edirəm. Zəhərli cəhətdən daha göz üstündür. Başqa zəhərli cəhət görmürəm. Yəni artıq dərdə istifadə eləməsəz mənfi təsir məndə yoxdur. Gənclərə mənfi təsiri odur ki, çox şualanmadır və vaxt itkisidir. Əsasən mən öz işim barədə istifadə edirəm kompüterdən və hər kəsə tövsiyə edirəm ki, işi üçün, karyerası üçün istifadə etsin. Kompüterin və cib telefonlarının bədənə xeyri və ziyanı nədir? Yani insan bədənə çox onun ziyanı var. Donqarıq əmələ gəlir, skaryoz əmələ gəlir. Xeyri də çoxdur. Çünki bu xeyir odur ki, biz dünyanın hər yerindən informasiya ala bilirik. Yəni, şəxsən mən, belə deyim, əsəbəyə görə mən ondan əsəbəmişəm. Yəni, mənə görə çox ziyandı. Əyləncə məqsədi ilə istifadə edəyim də olar, mən əsasən məlumat almaq məqsədi ilə istifadə edirəm. Sadəcə məlumat almaq məqsədi ilə istifadə edəsin, artıq bir şey nə üçün istifadə edənsin ki? Mən iş məqsədi ilə istifadə edirəm, istədiyim, yəni mən öz şəxsi biznes üçün istifadə edirəm, yəni gələcəkdə biznes qurmaq istəyirəm ona görə. Məlumat almaq məqsədi ilə daha çox istifadə edəsər telefonu, kompüteri daha yaxşı olar.